Thank you.
bacalar, ən xoşbəxt eləsin. Mahir bəy xoşbəxt olsun, Marif atana gözləri aydın olsun, burada eləsən, bütün qohumların dostlara gözləri aydın olsun, çox mübarək, xoşbəxt olsun. Thank you.
Paşalık Sarayı'na. Allah Teala beyimizi hoşbaht eylesin. Marif Atan'a, Arif Emri'ye, Zafer Emri'ye burada eyleşen bütün dostların, kohumlara gözler aydın olsun. Ve meclise başlamamışsın evvel, indi başlayacak inşallah Allah'ın kümemliyle. Dilada kardeşimiz böyle mesele buyurdu ki, vətən yolunda, torpağımız uğrunda, canlarından, kanlarını keçen, əziz dostlar, şəhidlərimizi xaç elə bir dəqiqə sıkıda yad edək, hamısı qalxa qayva, bir dəqiqə sıkıda yad edək. Allah rəhmət eləsin bütün şəhidlərimizə, qazlarımıza can sağlığı versin, igidlərin qoruna. Thank you.
hamınıza olmuş olsun bizim dostlar. İstəyir ki, yeyin içərlər, dayıların şərəfinə bayədə qalmışsınlar. Və Tanrı dayı, Şakir dayı, Anar dayı, Rauf dayı. Rizə edirəm, Rüslay Mübarək meydana. Tanrı dayı, Şakir, Anar, Rauf. Əbirini sağlayıram və Mübarək meydana dəvət edirəm. Buyursun Neşat. Buyur. Çok mübarek. Çok sağ ol, minnettarım. Buyurun.